Ramazan ayının əvvəli rəhmətdir, ortası məğfirətdir, sonu da cəhənnəm əzabından qurtuluşdur. Yenə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bir hədis şərifində buyurur ki, Mən samə Ramazana imanən və ihtisabən qafirallahu mə təqəddəmə min zəmbi. Yəni kim Ramazanı imanla və əcrini, savabını Allahdan umaraq orucu tutarsa, Allah Taala onun günahlarını bağışlayar. Bir hədisdə dedi ki, keçmiş və gələcək günahlarını bağışlayar. Yəni Ramazan ayının belə bir möhtəşəm ay olması, belə bir fürsət ayı olması biz insanların Allah Taala'nın bizə olan bir rəhmətindən dolayıdır. Çünki Allah Taala bizə həm zamanı baxımından fürsət verir, həm də məkanı baxımından fürsət verir. Zamanı baxımından Ramazan ayıdır, məkanı baxımından da ki, müqəddəs hac ziyarətinin yerini yetirmiş Məkkə ayıdır. Bu fürsətləri insan il ərzində ola bilər, bu və digər şəkildə ola bilər, xətalar ola bilər, yol verə bilər. Çünki insan Quran-ı Kərimdə də ayədə buyurur ki, əstazı bilə xulqəl insanə dayıfən. Yəni insan yaradılış baxımından zəif olan bir yaradılışdır. Yəni hər zaman insanın öyütə, nəsiyyətə, kəramətə möhtacda olan bir varlıqdır. Təbii ki, burada yəni peyğəmbərlər, imamlar istisna olma şərtindən, bunlar yəni müqəddəsat çıxma şərtindən. Yəni insan hər zaman öyütə, nəsiyyətə, kəramətə möhtacda olan vaxtdır. Bu baxımdan ola bilər ki, insanın və digər şəkillərdə hansı bir xətar ola bilər. Və Allah Taala belə bir fürsət mövsümünü bizə bəxş edir ki, bu fürsət mövsümündən dəyərlənərək öz bu buraxdığımız xətaların, günahların qarşılığını bu Ramazanında təmizləyir.